أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم والضحى والليل إذا سجى ما ودعك ربك وما قلى وللآخرة خير لك من الأولى ولسوف يعطيك ربك فترضى ألم يجدك يتيما فآوى ووجدك ضالا فهدى O baba gedek ailen fa aghna fa amma al yitima fala taqhar wa amma al saila fala tanhar wa amma bi ni'mati rabbika tahaddath sadaqa Allahu al azim Oxduğum sure Kur'an-ı Kerim'in 93. suresi olan Duha suresidir. Dat hərfinin Azərbaycan dilində müxtəlif şəkillərdə səslənməsindən asılı olaraq Bu na Duha surəsi ilə bərabər, Zuha surəsi də deyilir. Duha surəsi Məkkə dövründə nazil olan ilk surələrdəndir. 11 ayədən ibarətdir. Rəvayətə görə peyğəmbərə ilk vəhi gəldikdən bir müddət sonra vəhyin peyğəmbərə göndərilişində müəyyən bir fasilə meydana gəlir. Duha surəsi həmin fasilədən sonra nazil olmuşdur. Rəvayətlər bu şəkildədir. İlk vəhilər bildiyiniz kimi Hira mağarasında peyğəmbərimizə nazil olan Ələk surəsinin ilk 5 ayəsi, bir rivayətə görə ondan sonra nazil olan ayələr Müddessir surəsindən olan ayələrdir və ön plana çıxan, daha çox məşhur olan rivayətə görə Duha surəsi həmin ayələrdən sonra nazil olur. Həmin fasilə dövründə Məkkəli müşriklər peyğəmbərimizə Müəyyən təənələr edirlər. Allahın onu tərk etdiyini, ona vəhi göndərmədiyini, əslində onun gördüyünün və ya eşitdiyinin Allah tərəfindən göndərilməmiş bir söz olduğunu, ona ima edərək, ona işarə edərək bir baxımdan peyğəmbərimizin diqqətini dağıtmaq, onun əhvalını pozmaq və bu başladığı bu yolda bu mübarizədə onu ruhdan salmaq istəyirdilər. Nəticə etibarıyla Duha surəsi də belə bir ə, hadisədən sonra nazil olub. Duha sözü aydınlıq vaxtı deməkdir. Günəşin tamamilə ortaya çıxması və qaranlığın tamamilə ortadan qalxdığı vaxtı təmsil edir. Hər şeyin ə, gün üzünə çıxdığı, hər şeyin aydınlaşdığı bir vaxt bölməsidir. Allah Duha surəsində duhaya həmin vaxtda and içərək sözə başlayır. Burada barəqlı bir məqam var. Bu suranın həmin vəhyin kəsildiyi dövrdən sonra, yəni fasilə dövründən sonra gəlməsi, burada eyni zamanda aydınlıq vaxtına, ardından gələn ayədə də gecənin qaranlıq vaxtına and içilməsi belə bir müqayisə ilə bunu biz demək anlaya bilərik. Bu da ondan ibarətdir ki, bu ayədə işarə edilərək vəhyin gəldiyi müddət, Allahın vəhi göndərməsi müddətinin insanlar üçün eyni zamanda həzrət peyğəmbər üçün bir aydınlıq, süb çağı, hər şeyin açıq-aşkar olduğu bir vaxtda vəhyin kəsildiyi, vəhyin gəlmədiyi dövrü isə qaranlığa bənzətmiş kimi bir məna burdan ortaya çıxır. İlk ayədə eee deməli duhaya and edilir. And olsun duha vaxtına, günün ağardığı vaxta Sonrakı ayədə "Və leyli izə saja" gecənin qaranlığın tamamilə qaranlığının çökdüyü vaxtda and olsun deyilir. Və bu antlardan sonra eee demək məsələnin nədən ibarət olduğu, daha doğrusu məkkəlilərin peyğəmbərimizə qarşı ittihamlarına bir cavab mahiyyətində belə deyilir: "Mə və deəkə rəbbukə və mə qələ" Rəbbin səndən üz döndərmədi. Rəbbin səni tərk etmədi və səndən üz döndərmədi. Səndən incimədi, küsmədi. Bunları andla peyğəmbərimizə bildirmiş olur. Başlanğıcda onda deyək ki, Duha surəsinin ümumi məzmunu peyğəmbərimizə bir təsəlli mahiyyəti daşıyır. Peyğəmbərimizi bu sıxıntılı vəziyyətdən, bu çətin vəziyyətdən qurtarmaq üçün ona bir təsəllidir, ona bir təskinlik verməkdir. Eyni zamanda onun uşaqlığından etibarən gənçliyindən etibarən yaşadığı hallar, keçirdiyi həyat yoluna da bir işarə edilərək Allahın ona nə böyük lütflər verdiyinə, nə böyük nemətlər verdiyinə xatırladılır və e, mətanətli olmağa, dözümlü olmağa, səbirli olmağa e, təşviq olunur. 3-cü ayədə dediyimiz kimi Rəbbin səni tərk etmədi və e, səndən incimədi, səndən üz döndərmədi. Ardından gələn ayədə vel-əxiratu xeyrul lək minəl-əula. Şübhəsiz ki, axirət sənin üçün dünyadan daha xeyirlidir buyurulur. Burdakı axirət sözü ilə e, nəzərdə tutulan iki şəkildə e, bir mənanın ortaya çıxdığını biz görə bilərik. Cümlənin quruluşundan asılı olaraq biz bunu sənin dünya həyatın, daha doğrusu axirət həyatın dünya həyatından daha xeyirlidir şəklində də başa düşə bilərik. Eyni zamanda peyğəmbərliyə qədər olan ömrünün bundan əvvəlki hissəsi hissəsinə nəzərən sonrakı hissəsinin daha xeyirli olduğu mənasında çıxara bilərik. Yəni ayəni ümumilikdə həm bu dünya haqqında, həm də dünya və axirət haqqında başa düşmək olar. Şübhəsiz ki, axirət sonluq sənin üçün əvvəldən daha xeyirlidir. Növbəti ayədə və lesəufə yu'tik rabbuka fetərda. Rəbbin sənə o qədər çox nemətlər verəcək ki, sən razı qalacaqsan. Yəni bu qədər çətinlikdən sonra, bu qədər müsibətdən sonra ki, peyğəmbərimiz yoxsulluq yaşadı, yetimlik həyatı yaşadı, eee, çıxılmaz vəziyyətlərdə qaldı. Şirk inancının məkkəli müşriklərin bütpərəstliyini gördü, onlara qarşı necə mübarizə aparacağını bilmədi, bu kimi çətin zamanlardan keçdi. Bunlar qarşısında Allah sənə o qədər böyük nemətlər, o qədər böyük lütflər verəcək ki, sən axırda bundan razı qalacaqsan deyə buyurulur. Bu ar bu arada ayədə keçən Allah sənə verəcək və sən razı qalacaqsan ifadəsi ilə nəzərdə tutulan məsələnin bəzi rəvayətlərə görə, bəzi yozumlara görə Peyğəmbərimizin şəfaət haqqı olduğu da qeyd olunur. Belə ki şəfaət nədir? Qiyamət günü peyğəmbərin öz ümmətinə Allahdan mərhəmət dileməsi, onların günahlarının bağışlanmasını istəməsi şəkində şəfaət İslam ədəbiyatında yer alan mövzulardan biridir. Peyğəmbərimizin bir hədisində Bütün peyğəmbərlərin qəbul olunmuş bir duası var. Mən isə öz duamı axirətdə, qiyamət günündə ümmətimə şəfaət duası olaraq qiyamət gününə qədər saxlamışam. Yəni qiyamət günündə e, mən öz duamı ümmətim üçün istifadə edəcəyəm deyə buyurur. Ardından gələn ayədə peyğəmbərimizin keçdiyi o həyat yolu, az öncə qeyd etdiyimiz o çətinliklərə işarə edilir və bunlardan ə, sonra necə davranmalı olduğu onlara ona bildirilir. Əlem yəgit keyyati menfaə və səni yetim olaraq tapıb himaya etmədimi? Burada peyğəmbərimizin məlum olduğu kimi ə, uşaqlıq yaşında uşaqlıq yaşlarından etibarən peyğəmbərimiz yetim qalır. Əvvəlcə onu ə, babası, daha sonra isə əmisi himayə edir. Bu şəkildə peyğəmbərimiz Allahın eee yardımı ilə yetim qalmaqdan, kimsəsiz qalmaqdan bu şəkildə xilas olmuş olur və bir şəkildə onu himayə edənlər eee həmişə var olur. Allah bunu niyə görə burada qeyd edir? Sən Allahın yardımı ilə kimsəsiz bir şəkildə qalmadın, yetim bir şəkildə qalmadın. Daha sonrakı ayədə Və vəcədikə dallan fehəda Allah səni e, yolunu itirmiş şəkildə tapdı və səni hidayət etdi. Ayə ilə bağlı müxtəlif izahlar var. Bunlardan bəziləri təbii ki, zahiri izahlardır. Məsələn, qeyd olunur ki, peyğəmbərimiz sallallahu əleyhi və səlləm e, gənclik yaşlarında ə ticarət səfərlərinə gedərkən yolunu itirmişdi və bu burdakı yolunu itirmişdin Allah səni hidayət etdi ayəsi ona işarədir. Başqa bir rəvayətə görə peyğəmbərimiz Məkkə küçələrindən küçələrində uşaq vaxtıykən Məkkə küçələrində yolunu itirmişdi. Allah ona ona yolunu göstərdi və evini tapdı və ya yaxınlarını yaxınlarını tapa bildi. Amma biz surənin ümmi məzmununa baxdığımız zaman bu mənaların biraz uzaq olduğunu görə bilərik. Belə ki bu surədə ümumi olaraq peyğəmbərliyin mahiyyətindən Allahın ona verdiyi lütflərdən bəhs olunur və ona görə də bu kimi kiçik fraqmentlərə toxunulma ehtimalını biraz zəif qiymətləndiririk. Ayəni daha dəqiq və məzmunu içərisində ə e, dəyərləndirdiyimiz zaman buradan belə bir məna çıxır. Biz peyğəmbərimizin ə e, risalətdən əvvəlki həyatına baxdığımız zaman belə bir mənzərənin şahidi oluruq. Peyğəmbərimiz cəmiyyətdə olan bütpərəstlik inancının, bütpərəsi ictiqadının yanlış olduğunu, ə e, doğru olmadığını e, bilirdi. E, və özü bundan qurtulmağa çalışırdı. Məlum olduğu kimi peyğəmbərimiz e, şirk ictiqadına, bütpərəstlik ictiqadına kətiyən bulaşmamışdı və bundan çıxış yolunu hər zaman axtarırdı. Məs buna görədir ki, Peyğəmbərimiz e, Hira mağarasına gedərək günlərini orada təfəkkürlə keçirərdi. Allahı düşünməklə, bu vəziyyətdən bir çıxış yolunu tapmaqla e, məşğul olaraq keçirərdi və bir ibadətlə məşğul olardı. E, təbii ki, Məkkə dövründə Hz. İbrahimin dinindən qalan e, hənif etiqadını daşıyan insanlar var idi. Onlar da şirk etiqadına bulaşmamışdılar. Eee və peyğəmbərimizin bu axtarışı, eee bu çıxış yolu ilə bağlı gözləntiləri onu narahat edirdi. Onu çıxılmaz vəziyyətdə qoyurdu. Yəni nə edəcəyini, bu vəziyyətdən necə qurtulacağını, cəmiyyətdən, cəmiyyəti bu problemdən necə xilas edəcəyini açıq bilmirdi. Yəni bunun yanlış olduğunu bilirdi, sadəcə çıxış yolu nə idi, bunu bilmirdi. Məhz buna görə də ayədə lavace dekkadallen səni çaşqınlıq halında, səni hara gedəcəyini bilməz bir halda tapdı, fəhədə və səni hidayət etdi. Səni doğru yola yönləndirdi. A, yəni bu şəkildə başa düşmək həm Quran bütünlüyi çərçivəsində həm peyğəmbərimizin siyyəri, həyatı, onun yaşadığı həyatı göz önünə aldıqda, nəzərə aldıqda daha aydın başa düşülür və bu məna surə içərisində daha daha çox özünə yer tapa bilər. Ardından gələn ayədə: "Vəcədəke ailan fağna". Allah səni yoxsul halda tapdı və səni zənginləşdirdi. Biz bunu hər iki mənada başa düşə bilərik. Həm maddi mənada, həm mənəvi mənada başa düşə bilərik. Belə ki, peyğəmbərimizin gənçlik çağı bildiyimiz kimi yetimliklə keçmişdi və ona atasından, anasından hər hansı bir sərvət, mal-mülk, heç bir şey qalmamışdı və müəyyən bir yaşa çatdıqdan sonra Həzrət Xadicə anamızla evliliyindən sonra peyğəmbərimiz ticarət həyatına, iş həyatına başlamış oldu və həzrət Xədicə anamız tərəfindən bu ticarətin həyata keçirilməsi peyğəmbərimizə həvalə olundu və bilirik ki, bundan səbəb peyğəmbərimizin ticarət səfərləri baş tutdu və bir baxımdan bu iş həyatını da təcrübədən keçirmiş oldu. Buraya qədər gördüyümüz ayələrdə peyğəmbərimizin gəncliyində yaşadığı 3 sıxıntı, 3 çətinlik və onların qarşısında verilən nemətlər zikr olundu. Nə deyildi? Səni yetim halda tapdı və səni himayə etdi. Səni çaşqın vəziyyətdə, yolunu bilməz vəziyyətdə, çaresiz vəziyyətdə tapdı, səni hidayət etdi. Və üçüncüsü səni kasıb, yoxsul halında tapıb, səni zənginləşdirdi. 3 nemət sayılır, 3 çətinlik sayılır və bunun qarşılığında Peyğəmbərə verilən üç nemətdən bəhs olunur. Bunlar niyə bəhs olunur? Dəyimiz kimi surənin əvvəlində də dedik, bu surə bir təsəllidir, peyğəmbərimizə bir tesellidir. Yəni sən narahat olma. Allah səni heç bir zaman yarı yolda qoymaz. Allah səni heç bir zaman unutmaz və e, səni hər zaman dəstəkləməyə davam edəcək. Bunlar sadalandıqdan sonra ayənin davamında peygambərə bundan sonra necə davranmalı olduğu qeyd olunur, bildirilir. və əmmə yətime fələ təqhar. Yetimə gəlincə ə, sən onu əsla xor görmə. Yetimlərlə bağlı təbii ki, yetimlər cəmiyyətin ən gücsüz, ən zəif fərdləridir və onlar və hər zaman qorunmağa, himayə edilməyə möhtacdırlar. Məkkəni müşrik toplumunda bunun bəzi neqativ təzahürlərini görmək mümkün idi. Yetim insanlar əzilirdi, kimsəsiz şəkildə böyünürdü, himayədən məhrum qalırdı və bu baxımdan Allah onun keçmişin keçmişdə də yetim olduğunu xatırladaraq yetimə qarşı yetimə qarşı sayğılı olmasını, yetimi qoruyub onu himaye etməsini peyğəmbərimizin diqqətinə diqqətinə çatdırır. Yetimi heç zaman əzmə deyir. Növbəti bir tövsiyə peyğəmbərimizə, "Wa ammə sā'ila falā tanhar. Səndən əl açıp bir şey istəyəni anlama, ondan üzünü geri çevirmə, onu xor görmə." şəklində bir tövsiyəmiz tövsiyə edə tövsiyə peyğəmbərimizə çatdırılır və son olaraq u'amman və amma binimetu rabbik fa haddis son olaraq Rəbbinin nemətinə gəlincə bunları danış, bunları zikret, xatırla deyilir. Eee, yəni bu qədər peyğəmbərimizə nemətlər verildi, Allahın lütfü ilə, Allahın yardımı ilə peyğəmbərimiz bu məqama gəldi, çatdı və bu neməti heç bir zaman unutma, bu neməti, bu neməti hər zaman xatırla və insanlara da çatdır deyə ə, ə, əmr olunur. Ümumiyyətlə surə bu şəkildə yekunlaşır. Biz surənin bütöv məzmununa ə, baxdığımız zaman yenə də görürük ki, burada peyğəmbərimiz o çətin vəziyyətdə Məkkəli müşriklərin ə, tənələri qarşısında ə, sıxıntı yaşayarkən, ruh düşkünlüyü on məkkəli müşriklər tərəfindən ruh düşkünlüğünə sövgədilərkən Allah bu surə ilə onu yenidən ilhamlandırır, yenidən ona təsəlli verir, təskinlik verir və e, bu hidayət mübarizəsinin e, Allahın yardımı ilə tamamlanacağını və Allahın onu heç bir zaman yalnız buraxmayacağı bu surədə açıq-aşkar bildirilir. Eyni zamanda ona daha əvvəl Allahın verdiyi nemətlər də xatırladılmış olur.